Makiyaj vasitələrinin tərkibindəki kimyəvi maddələrə görə ehtiyatsız istifadə sağlamlığa zərərlidir. Mütəxəssislər makiyajın görünməz təhlükələrini və ondan qorunma yollarını açıqlayıb. Makiyajlı yatmaq dərini zədələyir və qocaldır. Tətbiq olunan məhsullar uzun müddət üzdə qalmamalıdır. Yaxşı təmizlənmiş dəri daha erkən qırışır. Dəridə qalan makiyaj qalıqları vaxtından əvvəl qırışların yaranmasına, dərinin qalınlaşmasına, qurumasına, məsamələrin genişlənməsinə və homojen olmayan rəng dəyişikliyinə səbəb olur. Gecələr üzünüzü yuyub nəmləndiricidən istifadə etmək mütləqdir. Yanlış makiyaj etmək sızanaq və qara nöqtələrə səbəb olur. İnsanlar dəri tipinə uyğun olmayan məhsullardan istifadə etdikdə məsamələri tıxanır, orada yığılan yağ üzdə komedon və sızanaqlar yaradır.